Metabolik sindromdan danışırıq. Nədir metabolik sindrom? Bugün dünyanın ən öncül problemlərindən birinə çevrilən, eyni zamanda da ölkəmizdə artıq çəkidən əziyyət çəkən insanlardan gedir söhbət və bunun səbəbləri var. Psixolojisindən tutmuş, az hərəkətliyinə qədər səbəbləri var. Burada nəsillicə yatımlıq da var ki, bu irsiyyətində var, burada hormonal sferədə var. Hamısını deyəni deyə bilərik. Amma istənilən halda bunların həlli mümkündür və bunu aradan qaldırmaq mümkündür. Doktor, əlamətləri ilə davam edək. Birinci əlamətləri nədən irəli gəlir? Birinci, qarın ön divarında, yəni belə deyək, bel qarın nahiyyəsində pi toxumasının yığılmasını. Biz xüsusi bu ölçü ilə biz ölçürük. Əgər qadınlarda 80 sm, kişilərdə 94 sm yuxarıdırsa, bu metabolik sindromun birinci əlaməti sayılır. Deməli, qarın çevrəsindəki ölçü önəmlidir. Qarın çevrəsini ölçürük. Qadınlarda 80 sm, kişilərdə 94 sm-dən yuxarı varsa, bu metabolik sindromun birinci əsas əlaməti sayılır. İkinci əlavə əlamətlər vardır. Hansılardır bunlar? Arterə təzyiqin qalxması. 130-85 mm civəsindən yuxarı. Qanda qlukozanın miqdarının qalxması. 100 millimol litrə qədər yol verilən həddi, bəzi ədəbiyyatlarda 5,8 yazılır, 5,9-dan 6,9-a qədər prediabet forması deyirlər, 7-dən yuxarı diabet deyirlər. Ancaq biz 100-dən yuxarı varsa, biz metabolik sindromun əlaməti kimi qəbul edirik. Sonra biz, əsas etibarilə burada, biz fikiri qanın lipid spektrinə. Çox önəmlidir lipid spektrini yoxlamaq. Çünki burada trigliseridlərin miqdarı 1,5-i keçir. Aşağı sıxlıqlı lipoproteinləri miqdarı qalxır, yuxarı sıxlıqlı lipoproteinlə miqdarı aşağı düşür. Biz bunu laborator müayənədə təsdiq yoxluyuruq. Ancaq qaranlıq sahə mikroskop müayənəsində bizim doktorumuz buradadır. Çox gözəl müayənə aparır, çox önəmlidir. Çox diagnozun, bir çox xəstəliklərin diagnozunun əvəz olunmaz müayənədir. Bizim doktorumuz çox ciddi yanaşır, ciddi aparır onu. Çox savadlı xanımızdır, çox maraqlıdır. Biz qaranlıq sahə barəsində həmişə tamaşaçımıza məlumat veririk ki, bu məsələn barmağımızdan alınan qan kimi deyil. Qulaq məməciyinin yüklə daha dəqiqiymiş, daha gözəl nəticə verirmiş. Və siz təsəllil otağa girirsiniz, qan götürülür, doktor orada mikroskopda baxır və siz monitorda öz qan hücrələrinizi görürsünüz. Doktorumuzu qəşək-qəşək izah edir bunu. Əlbəttə ki, bunun qan çox vaxt soruşurlar, niyə qulaqdan, barmaqdan yox. Birinci növbədə burada bu müayinə 0 yaşdan aparıldığına görə, yəni uşaqlar da rahat-rahat müayinədən keçsin deyə, qulaqdan görə. Qulaqdan hiss olunmur. Bu, birinci hissiyyat azdır. İki, ən təmiz yer kimi baxanda, barmaqdansa təmizdir. Niyə biz spirt orada istifadə edə bilmərik dizinfektor kimi? Çünki qanın tərkibi dəyişər. Burada heç bir kim reaktivdən istifadə olunmur. Canlı baxır, sanki damarda gedən kimi. Ürəkdən çıxan birbaşa qan başa getdiyinə görə birbaşa bütün qan, yəni heç bir qaraciyərdən keçmədən, filtrasiya olunmadan birbaşa qan getdiyinə görə ilk öncə başa getdiyinə, oradan görə qulaqdan götürməyi daha məsləhət görüblər. Belədir, qanın üzü gözü. Nə varsa oradadır, orada keçir. Bəzələr deyir ki, qanın uzisini edirsiniz, deyim, elə də demək olar. Yəni, belə deyək, buradan hüceyrə səviyyəsində, yəni laborator diagnostikanın, aparatların hələ göt tutmadığı, amma hüceyrədə artıq değişikliklər gedirsə, canlı qan analizi bizə bu artıq informasiyanı verir. Heç bir reaktiv, yenə deyirəm, istifadə olunmur. Götürülən kimi qoyulur mikroskopun altına və patient özü izləyir. Özü birbaşa görür ki, onun orqanizmi nələr baş verir. Və müqayisəsini, yəni əvvəl gördüyüm nə idi, indi gördüyüm nədir, doktorumuz onun çox gözəl izahını verir. Mən hətta övladlarımı da gətirmişdim, qorxurdum məsələn, istər-istəməz uşaqdır tipdən qorxar, amma qətiyyən ağrısı, sızısı da olmur, demək olar olmur. Və hətta doktorumuz şok oldu, laboratoriyada olan doktorumuz ki, övladınızın qan hüceyrələri pota-potadır. Bu nəyə işarədir, bilmirəm. Yəni, bu yaxşıdır mı? Pota deyil, topa-topa iri olması. Çox iri olması. Həttindən artıq, belə deyək də, qan hüceyrlərinin standart öz ölçüləri var. Yəni, həmişə baxanda pasiyentlərə izah edir ki, eyni ölçüdə, eyni formada, hamısı eyni olmalıdır. Ölçülərin kiçik olması, böyük olması, anizotoz deyilir buna. Bu artıq anemiyanın göstəricisidir. Amma hansı növ anemiyanı, artıq onu biz diferensiasiya edirik. Yəni, həttindən artıq iri ölçülər, biz artıq sayına baxırıq, nisbətinə nəzarət edirik. Bu, bəzən uşaqda B12-nin, folun az qidalanır.
canlıya qidada onun azdır. Vitamin çatışmazlığının göstəricisidir. Çox maraqlı. Doktor, biz metabolik sindromda nə görürsünüz? İnsanlarda o qaranlıq sahədə nə görürsünüz? Metabolik sindromda belə deyək, bizə ilkin deyək ki, ilkin işığı tutan belə diagnostika demək olar. Çünki qəbula gələn bizdə uşaq da olur, böyük də olur. Bəlkə də heç şübhələnmirlər ki, onda onlara metabolik sindromdur. Artıq bu bizə ilkin belə əlamətləri verir. Ki sizdə metabolik sindroma və yaxud da namizədsiz risk qrupundasınız və yaxud da artıq başlayıb. Nə əsas edir? Nəyə görə bilər? Birinci növbədə biz orada şəkər kristallarını görürük. Şəkər kristalları deyəndə bir əsas səhv anlanmasına, yəni biz adlandırma ilə adlandırırıq. Bu artıq karbohidratların tam ya ətdən artıq çox qəbul olunur və yaxud da sorulmasında problem var. O zaman biz diaqnostikaya göndərək həkim məsləhət kimi yazırıq. Laboratoriya müayinəyə gedəndə görsənir ki, bəlkə də şəkərin miqdarı normaldır, amma lab dərinə gedəndə o metabolik sindromun ikinci adı kimi insulin rezistentliyi deyək, o həmin problem çıxır. Yəni homo iyerin səviyyəsi aşağı çıxır. Yəni hüceyrə artıq, yəni qanda normal insulin işləyir, mədəaltı vəz hələ işləyir, amma hüceyrə onu tanımaq uca artıq qəbul eləmir. Ona görə topalma olur. Artıq sistem pozulub. Pozulub. Biz onu artıq ilkin diaqnostikasını tuturuq. Baxmaq ki, laboratoriya hələ onu görə bilmir. İkinci məsələ biz orada protein belə pərdəsi deyirik. Lipid spektri doktor qeyd elədi. Biz artıq orada lipid spektrinin pozulmasını görürük. Əməlli başda belə deyək, ağ pərdə kim olur? Duman pərdəsi olur. Biz də deyirik ki, sizdə artıq lipidlərin mübadiləsi pozulub. Eyni zamanda trigliserid yüksəkləməsində biz orada tuta bilirik. Yəni 20 dəqiqənin içində 2-3 gün alacağımız cavabları biz orada verə bilirik. Yəni bura artıq ampul da yox, artıq hüceyrənin içindən baxırsınız. Bəli, bəli. Çox sanki topoqrafiya kimi. Eyni zamanda qeyd olunur ki, yəni metabolik sindromun birbaşa sinir sisteminə və neuroendokrinə əlaqəsi var. Və onun göstəricisində biz neuroendokrin pozulma varsa, sırf sinir sisteminə əlaqəlidirsə, hormonal sistemdə pozulma artıq başlayıbsa, onu görmək olur. Qeyd edim ki, metabolik sindromu istər uşaq, istər böyüklərdə ətraf mühitin çirklənməsinə, ağır metallarla hal-hazır maddə çox əlaqələndirilir. Birbaşa əlaqə basılır. Nə ilə əlaqədə? Yəni belə deyək, bifosfonal A deyilən bir maddə var, plastikanın tərkibində olur. O estrogenə çox oxşardır hormona. Yəni laboratoriya onu çaxışdıra bilər. Estrogen kimi verə bilərsə səndə normativdir. Amma bu bifosfonal A maddəsi ola bilər. Yəni onun səhv olması, dəyişimi artıq bizə endokrin pozulma gedir. Amma tutmaq olmur ki, nə ilə əlaqədardır. Sadəcə biz burada ağır metal yüklənməsini, toksik yüklənməni görə bilirik ki, orqanizmdə artıq bu başlayıb. Və o bizə bu müayinə kömək olur. Eyni zamanda doktor, bu sizə canlı olaraq hüceyrəni gördüyünüz üçün mü canlı biz orada toksik yüklənməni görürük. Patientə göstəririk. Eyni zamanda ağır metal yüklənməsini əlamət nə görürük. Və şübhələnəndə artıq var, digər bir müayinə metodu var klinikamızda, AkuCheck deyilən. O bütün ağır metalların və mineralların orqanizmə səviyyəsini təyin edə bilir. İsveçdən gəlib təzə metoddur, təzə aparatdır belə deyək. Ondan sonra yönləndirir. Lazım, yəni hər pasiyentə standart, yəni ona göndərmək lazım olmur. Şübhələndiyimizi yönləndirir. Bundan başqa belə deyək, orqanizmdə deyilək, ən əsas bütün xəstəliklər tuş mühitdən yaranır. Bəli. Asidin toplanması, asidoz toxuma asidozu ən belə çətini ola bilər. Var qanın pH-i, həkimlər bəzən səhv salırlar ki, pH normalda ola bilməz. Toxuma asidozu gizlin gedəndir. O qədər artır ki, sonra qanın özünün turşulaşma verir. Bu artıq daha kəskin formada özünü göstərir. Amma xroniki asidozu onu laboratoriyada tuta bilmirlər. Onu bizə mikroskopik göstərici və o necə görsənir? Topa-topa halında, birləşmələ halında, pul sütunu kimi deyirik, belə deyək, kəndir formasında hüceyrələr o qədər bir-birinə yapışıb ki, tuş mühitdə hamısı yapışırlar. Bu tuş mühit nədir? Uzun çöplərə bənzəyirlər yapışır. Bəli, bəli. Gipoksiyadır deməkdir. Oksigen çatmayacaq, orqanizmi daşınma pozulacaq, qidalı maddələrin daşınması pozulacaq, mineralların işinin daşınması pozulacaq. Gərək keçir bu müayinədən. Bəli, bəli. Siz təsəvvür zamanında mən fibromialgiyadan şübhələnəndə doktorlarımızdan biri mənə belə bir izahat verdi ki, qaraciyərin müəyyən funksiyaları var ki, onlar pozulanda asidoz düzgün işlənmir orqanizmdə və o əzələ arasına toplana bilir, yəni toxumalara gəlib yığıla bilir. Belə bir izahat verdi. Deməli ki, qaranlıq sahədə bunu görmək olur. Bundan başqa bir başa... Görə yoxmu, gərək yoxur yəni. Birbaşa, yəni doktor qeyd elədi kimi qaraciyərə dəyişikliyi edir, biz həmin dəyişikliklər tuta bilirik və səviyyəsini ki, yüngüldür, ortadır, yoxsa ağır dərəcədədir. Mədəaltı vəzində gedən dəyişiklikləri ki, yəni orqanın özündə artıq fermentativ pozulmalar başlayıb, başlamayıb, onu tuta bilirik. Eyni zamanda hormonal sistemi qeyd elədi, istər qadın, istər kişi də hormonal sistemin dəyişikliyini biz orada görə bilirik. Belə deyək, qısaldı, ümumi formada desəm, ilkin bir profilaktikası üçün bizdə varmı, yoxmu qarşısını almaq üçün genetik meyilli olanlar daha çox
Yəni uşaqlarda heç şübhələnmirlər. Tutmaq olur ki, bu sizə irsi soruşdurursan, hə ailədə artıq buna var bu problemdən əziyyət çəkən sizin uşağınız namizəddir. Biz orada ilkin nə edirik? Qidalanmanı bilirik ki, uşağı nə ilə qidalanır. Yəni heç valideyn deməsə də o analizə baxan kimi uşağın nə ilə qidalandığını biz informasiyasını verir. Çünki normal sağlam qidalanma deyilən belə bir menyu var. Onunla qidalanan nə asidozu olur, nə deyilən bu problemlər olur. Çox belə mükəmməl qan, amma onu da tapmaq çox çətin olur. Azaz pasiyentdə görsənir. Birinci metabolik sindromun müalicəsi deyim ki, yeganə mən hesab edirəm inteqrativ tibbi yanaşma. Bəli. Yeganə metod onu hesab edirəm. Və xəstələri biz müalicə təyin eləmişik, effekt almışıq. Bir neçə xəstələrimizdə effekt almışıq. Görmüşük ki, doğrudan da çox önəmli məsələdir inteqrativ tibbi yanaşma. Nə gözəl. Yəni, öz bayaq siz qeyd edəcəksiniz, uzun müddətdir mən bioloji tədbə üçün Respublika gələndən bir neçə il sonra mən başlamışam. 2003-cü ildə mən başlamışam bioloji tələbətin. Bu bilin dərinliklərinə girmişəm, yəni qavramışam, öyrənmişəm. Yəni, məndə belə bir təsir yarandır ki, yaxın gələcəkdə bütün xroniki xəstəliklər inteqrativ tibbi yanaşma yoluna sağılacaqlar. İnanın, bunu görürüm, doktor. Çünki digər biz xəstəlikləri görür. Nə qədər insan dərman içər? Məsələn, diz oynağın artrozudur. Nə qədər içər? Buna insan dözmür. Buna mədə varsa dözmür öz aramızda. Buna qan dözmür. Bunun əlavə təsirləri çoxdur. Buna görə bioloji təbəbətin inteqrativ tibbi yanaşma əvəz olunmaz müalicə sayı hesab edirəm. Qaldı ki, metabolik sindromlu müalicə biz burada kompleks şəkildə yanaşırıq. Biz burada bayaq mövzu çox geniş olduğu üçün siz bayaq digərə çıxıb-çıxıb elə şeylər var ki. Demək ki, belə bir məsələdir. Glukozanın toksiki təsirindən biri də zolalların parçalanmasıdır. Zolaların parçalanması matriksdə özünü turş mühitin artması ilə göstərir. Matriks turşulaşır. Alkaloz əmələ gəlir. Asidoz əmələ gəlir. Asidozdan sonra xəstənin bütün vaxtımız məhduddur deyə, mən xəstənin şikayətlərini deyə bilmirəm. O qədər xəstənin şikayətlər sayılır ki, onda biri də tez yorulma, halsızlıq, tərləmə. Bu, hamısı asidozun əlamətləridir. Biz müalicə prinsipinlə başlayanda, bax, ondan başlayırıq. Orqanizm mühiti təmizləməliyik, matriksi yükləmədən təmizləməliyik. Bayaq da qeyd edədim, reseptorların fəaliyyətini bayaq beləməliyik. Onda insülinə qarşı davamlılıq aradan qaldırılacaq. İnsülin rezistentlik aradan qaldırılacaq. Bu müalicənin açarıdır. Bu müalicənin açarıdır. Biz bioloji təbəbətdə bu integratif tiblə bir çox yanaşmalar var burada. Biz birinci xəstə drenaj veririk. Orqanizm təmizləyir. Bəli, təmizləyirik. Turşu qəlbi balansını düzəldirik, normaya salırıq. Qanın lipid spektrini, nəzarəti gündəndə salırıq. Və düzdür, xanım düzdür də bizim doktorumuz ki, yəni hər dəfə biz laboratoriya göndərində 2-3 gün cavabını gözləməkdənsə, bu dinamikanı izləmək üçün mən doktoru göndərəcəm. Qaranın saatı baxır və mənə məlumat verir ki, ay doktor, burada yağ, qanın lipid spektrində nə qədər düzəlmə var, yaşılaşma var. Dərhal görürsünüz çünki. Görür, bəli, 20 dəqiqə ərzində biz cavab verir. Xəstələr üçün vaxt itirmirəm də, həm də müalicənin gedişi uzanmasına şərait yaratmır da, yəni müalicəni vaxtına effekt alırıq. Birinci, ikinci isə deyim ki, bioloji təbəbətdə, yəni bu biz metodlardan geniş şəkildə istifadə edirik. Demək ki, biotəmizləyici müalicə aparırıq. Sonra bir sizdə mən bu qeyd eləmədim, bu moment üçün saxladım ki, bunu deyim. Demək ki, dedik ki, metabolik sindromun əmələ gəlməsində bizdə iştahanın çoxalması, xəstələrdə iştaha çoxalır. Xəstələrdə iştaha çoxalır. Biz müalicə sxemasına eləyirik ki, iştaha azalsın. Necə olsun iştaha azalsın? Müəyyən olunub ki, bağırsaq mikrobioması bu metabolik sindromun əmələ gəlməsində böyük rolu vardır. Demək ki, bağırsaq mikrobiomasında olan sağlam bakteriyalar özündən mukopeptid adlanan bir hormon ifraz edir. Bioloji aktiv maddə ifraz edir. Bu bioloji aktiv maddə beyində neyronlarda olan NOD2 reseptorlar tərəfindən tutulur. Və hipotalamusa siqnal gedir, adam iştahsı azalır. Demək ki, belə bir mexanizm. Əslində, deməli, orqanizmi sağlam işləyən insan belə acımamalıdır. Belə acımamalıdır, bəli, acımamalıdır, şərait yaradır. Bu bağırsaq mikrobiomasında, pozulmasında mövzu çox genişdir. Bu arada vaxtımız çatmaz, bu arada mən yaxın deyim ki. Doktor, siz təsəllim, biz 2 saatlıq efirimizi həsr eləyib bitirməmişik ona. Yəni, onun divarları, oradakı vacib hücərələr. Bəli, çox geniş sahəli. Bəli, çox da maraqlıdır. Çünki bağırsaq mikrobioması elə bir sahədir ki, bu insanın ömrü uzanmasında, immunitetin qalxmasında, gözəllikdə, sağlamlıqda, allergik olmayan həyatda. Bəli, bəli, çox patologiyalarda əvəz olunmaz bir sahədir ki, onu gərək norma saxlayasınız. Onun üçün biz burada yanaşırıq. Deməli, sağlam olmaq üçün bağırsaqlarınıza nəzarət edəcəksiniz. Mütləq.
Mütləq. Mən deyərdim ki, sağlamlıq 70-90 faizi bağırsaqdan asılıdır. Çox böyük faizdir. Çox böyük rəqəmdir, çox böyük faizdir. Demək, biz integrativ tibbi yanaşmada biz bunu nəzər alırıq. Bağırsaq mikrobiomasını sağlamlaşdırmaq üçün müalicə təmirləyirik. Bir də bizim burada yaxşı sanu preparatlarımız var. Simbolak preparatlarımız çox yaxşı köməkdir. Bizim müalicə sxeması bunu veririk. Bir vaxtımız o qədər çatmaz ki, mən sxemalar haqqında sizə deyim. Sonra bizdə bioloji aktiv nöqtələr var, meridianlar üzrə. Biz bunu çox şəkildə istifadə, çox geniş şəkildə istifadə edirik. Yəni, burada mədə meridianı üzrə, böyrək meridianı, siliksiyası meridianı, ondan sonra dalaq mədəaltı vəzi meridianı üzrə aktiv nöqtələr biz təsir edirik. Adi bir dənə misal deyim, demək, qarın ön xətti üzrə, göbəkdən aşağı, dörd barmaq aşağı, xüsus nöqtə vardır. Ön nöqtəni bir stimulyasiya etməklə, təsir etməklə iştahını azalda bilirik. İştahını azalda bilirik. Və həmin nöqtələrə bioloji aktiv maddələrdə, bu bioloji aktiv maddələr organotrop preparatlarda ancaq bioloji tabibat klinikasında işlənilir preparat. Yəni, orada həkimlər bunu ancaq bilən həkim işlədə bilirdi. Yəni, bu dərmanları taniyən həkim, bilən həkim işlədilməlidir bunu. Və xüsusi aktiv nöqtələr üzrə, meridianlar üzrə həmin nöqtələrə hemosinyatri müalicə aparır. Yəni, bu da çox kömək edir. İkinci tərəfdən, qaraciyərdə birisi ki, pi toxuması yığılır, qaraciyər hepatoz əmələ gəlir. Qaraciyər səviyyəsində, qabrıqa qövrü səviyyəsində orada nöqtələrə biz 8-10-12 nöqtədə biz bioloji aktiv maddələ vururuz. Hepatotrop preparatları biz vururuq. Və qanın ön divarında pi azaltmaq üçün biz nə edirik? Xüsusi bizim dərman preparatlarımız var. Qarın ön divarına düzbüzaq şəkilində, bəzən qövsvari şəkilində, elips forma şəkilində biz perpendik olaraq iğnələr vururuq. Sonra bu iğnələ vururuq. Sonra biz xəstəni göndəririk fizioterapevtik müalicəyə. Bizim bioloji tabibat klinikasında çox gözəl fizioterapevtik aparatlarımız vardır. Mən deyərdim ki, başqa yerdə mən görməmişəm, işləməmişəm bu aparatları. Çox gözəl müalicə gedir orada. Yaxşı mütəxəssislərimiz var orada. İşini bilən, sənətini bilən, sənətinə hörmət edən mütəxəssislərimiz var orada. Orada, demək, qarın ön divarına dalğavari masaj. Masaj gedir. Yəni, bunlar bir müddətdən sonra xəstə özü hiss edir ki, mən nə qədər yüngülləşdim, mən nə qədər çəkitirdim, nə qədər özüm yaxşı hiss edirəm. Biz bu müalicəni o qədər davam edirik ki, normal çəki alana kimi. Və yaxsa, dedim kimi, qadınlarda 80, kişilərdə 94 cm qədər biz müalicəni davam elətdirik. Və effekt alırıq. Normal rəqəmlərə düşənə qədər? Düşənə qədər müalicəni davam elətdirik. Vaxt lazımdır. Bura bir ay, iki ay vaxt lazımdır. Bir-iki ay mı? Nə qədər, məsələn, maksimum olar insanın? Həyatından, yəni bu müalicə nə qədər çəkər insanlar? 2-3 ay ərzində biz, əgər xəstə bizim qoyduğumuz rejimdən kənara çıxmasa, zərərli vərdişlərdən uzaq durmalıdır. Qidalanma rejimində əməl etməlidir. Bəsə dedim də, qidalanma rejimi əsas məsələdir. Önəmli məsələdir qidalanma rejimi. Düz o, böyük mövzudur, sağlam qidalanma böyük mövzudur. Doktor, inanın, hətta təkcə yağların... Belə deyək, trans yağların orqanizmdə verdiyi nəticəni izah elədi mənə. Hələ bir yağ. Yəni, bunun hələ o tərkibdə şokoladları var, o tərkibdə, nə bilim, ən qədər qidası var. Piçini var, kekslər var. Yəni, say-say bitməz mağazalarımız doludur. Bəli, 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 onun haqqında. Bəli, bəli. Biz de sonra, bayaq qeyd elədiniz, dedim ki, artıq çəkidə, onurğada, çanaq oynağında, diz oğunda deformasiyalar əmələ gəlir. Və bunu fizioterapiya həkimlərimiz, bunu fizioterapiya yollarına biz bunu tənzimlə bilirik. Əgər lazım göstəriş olarsa, bioloji aktiv nöqtələrə diz oynağının ətrafına və yaxud da oynağının içində, bu çanaq oynağının ətrafına və oynağının içində, onurğa ətrafında, onurğanın orada disk arası məsafələrə, xüsusi bioloji aktiv nöqtələrə biz iğnələr vururuz. Bioloji iğnələrdir, organotrop iğnələrdir. Yəni, həm fəsadını aradan qaldırırsınız paralel olaraq, həm də geri sayım başlayır. Bəli, geri sayım başlayır. Digər tərəfdən, müalicədə biz əsas götürürlük kriptsiklin müalicəsi, kriptsikli pozulur bu şəkərdə. Çünki burada alkaloz-asidoz məsələsi var orada, imirç məsələsi var orada. Biz o təsirləmək üçün bizim orada geniş preparatlarımız var. Oradan biz geniş şəkildə, sıxma şəkildə istifadə edirik. Yəni, biz bu müalicə İnsanları qurtula bilir. Nə gözəl. Doktor, nəticəsini görürsünüzmü? Bəli. Nə görürsünüz nəticədə? Nəticədə artıq belədir. İlkin göstəriş biz orada asidozun itdiyini və yaxud da yüngülləşdiyini, ağır formadan yüngül formaya düşdüyünü görürüz. Pasiyent özü də görürmü bunu? Pasiyent özü elə, diagnostikadan danışanda onunla qeyd edəyim ki, xəstənin öz problemini bilməyi ilk öncə, əgər effekt almaq istəyiriksə, həkimlə əməkdaşlıqını istəyirsə, özü bilməlidir vəziyyəti. Amma bu müayinə də bizə ona kömək edir. Xəstə özü görən ki, mənim orqanizmim vəziyyəti necədir? Nəticəsində reaksiyası necədir?
eline kağız verip yola salmırıq. Çünkü mesela laboratoriyadan nəticə gələndə insan bir kağızla nəticələnir. Ama qaranlıq sahədə belə deyim, mütəxəssislə beraber özü de görür. Aslında buradan qanımı götürdülər ve baxıram nəticəsi necədir. Nəticəsi necədir? 20 dəqiqə verir cavabı, o çok önemli. Vaxt baxımından. Pasiyentin özünün iştirak eləməyi çok önemlidir. Həmişə deyirlər ki, yəni xəstəliyin effektindən 70% xəstədən asılıdır. Mənim dediklərimi necə eləyəcək, həyatına, sağlam həyat tərzini necə inanacaq mı? İnanacaq. Əlbəttə ki, həkim bir pasiyent həkimə inanmasa, orada heç bir effektini, ən gözəl müalicəni yəsən effekti almaq olmaz. Doktor, inanın, mən həmişə danışanda deyirəm ki, son dövrlər bunu ətrafında olan insanlara həmişə deyirəm ki, özünü sevməyən insan heç kəsi sevə bilməz. İnsan öncə özünü sevməlidir. Çünki sənin orqanizm, səndən bir də olmayacaq. Sən bir dənəsən, səndən bir də gəlməyəcək. Sən əgər bugün sənə verilən bu can sağlığının qədrini bilmirsənsə, kimin qədrini biləcəksən? Yəni, həqiqətən bu çox böyük bir yanaşmadır. Bayaq doktorumuzla da efirdən öncə danışanda doktor deyir ki, əgər insan özünə tənqidi yanaşmırsa, özünü sevmirsə, yəni özünün psixologiyasını düzətmirsə, yəni nəyə çalışırıq artıq? Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub, bildiriş bölməsini aktivləşdirin.